Salam əziz Cəlilabadlılar. Cəlilabadın mərkəzində, parka yaxın ərazidə, binalarda, mənzillərdə 4-ün 2-ci mərtəbəsində 3 otaqlı, 2 yataq, 1 qonaq kirayə ev verilir. Qiyməti 300 manatdır. Birinci növbədə birinci yataq otağımızı təqdim edirəm. Bura yataq otağı sadəcə taxta keçiriliblər qonaq otağına. İkinci yataq otağını təqdim edir izləyicilərə. Burada da 2 yataq var. Şərait evdir. İki yataq otağı təqdim etdik. Biraz sanitar qovşağı. Bura hamamdır. Bura isə mətbəxdə yeni remontdan çıxıb. Paltaryan, soyuducu, kondisioner, televizor, Wi-Fi hər bir şərait var. Bura isə balkonudur. Uzaq fondan təqdim edir izləyicilər. Keçid edək salonumuza. Bura isə salondur, qonaq otağıdır. Evin hər bir şəraiti var. Kommunallar qaydasında qazı, işığı, suyu, bir daha da deyirəm, televizor, paltaryan, soyuducu, kondisioner, Wi-Fi hər bir şəraiti var. Ailəvi şəxslərə verilir, uzun müddətli verilir. Kim istəyirsə 050 629 67 57. Qiymət son 300 manatdır. Əlaqə saxlayın, ətraflı məlumat alın.